Herkes hoş gördük. Mən qanun vericiliyim müəllimi Fətəlizadə Cəsur. Bu videoda biz Konstitusiyada qeyd olunan 138 və 158 maddələrin izahına baxacağıq. Maddə 130'da, 134'da Naxçıvan Muxtar Respublikasının statusunu bəhs edir. Bu maddənin özü de yerleşir 8-ci fəsildə, yəni Naxçıvan Muxtar Respublikasında. Deməli, Naxçıvan Muxtar Respublikası Azərbaycan Respublikasının tərkibində muxtar dövlətdir və onun statusu bu konstitusiya ilə müəyyən olunur. Yəni Azərbaycan Respublikasının konstitusiyası ilə müəyyən olunur. Yeri gəlmişkən deyim ki, Naxçıvan da öz konstitusiyası var və 158, daha doğrusu 50 maddədən ibarətdir. Naxçıvan Muxtar Respublikası Azərbaycan Respublikasının ayrılmaz tərkib hissəsidir və Azərbaycan Respublikasının konstitusiyası, qanunları, prezidentin fərmanları, Nazirlər Kabinetinin qərarları Naxçıvan Muxtar Respublikasının ərazisində nədir? Məcburidir. Bu adın sadıqları, bu sadıqlarımız Naxçıvan Muxtar Respublikasının ərazisində məcburidir. Yerdə qalan Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin qəbul etdiyi Naxçıvan Muxtar Respublikasının konstitusiyası və qanunları müvafiq olaraq Azərbaycan Respublikasının konstitusiyası və qanunlarına zidd olmamalıdır. Baxın, deməli Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin qəbul etdiyi konstitusiya və qanunlar bizim konstitusiya və qanunlar nə olmalıdır? Zidd olmamalıdır. Daha sonra Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabinetinin qəbul etdiyi qərarlar Azərbaycan Respublikasının konstitusiyasına, qanunlarına, prezidentin fərmanlarına və Nazirlər Kabinetinin qərarlarına zidd olmamalıdır. Naxçıvan Muxtar Respublikasının konstitusiyası Azərbaycan Respublikasının Milli Məclisində prezident tərəfindən təqdim edilir və nə formatı təsdiq edilir sorursa, konstitusiya qanunu ilə təsdiq edilir. Maddə 135. Naxçıvan Muxtar Respublikasında hakimiyyətlərin bölünməsi. Bilirik ki, Azərbaycan Respublikasında hakimiyyətlərin bölünməsi 3 əsas subyektə bölünür. Bizdə qanunvericilik hakimiyyətini həyata keçirir Milli Məclis, Naxçıvanda qanunvericilik həyata keçirir Ali Məclis. Bizdə icra hakimiyyəti kimindir? Prezident, Naxçıvanda icra hakimiyyəti, əlbəttə Nazirlər Kabinetidir. Hər iki, mən bizdə həm Naxçıvanda məhkəmə hakimiyyəti, məhkəmələr həyata keçirir. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi Azərbaycan Respublikasının konstitusiya və qanunları ilə onun səlahiyyətlərinə aid edilən məsələlərin həllində müstəqildirlər. Deməli, Naxçıvan Ali Məclisi onun səlahiyyətlərinə aid edilən məsələlərin həllində müstəqildirlər. Naxçıvan Nazirlər Kabineti Azərbaycan Respublikasının konstitusiya və qanunları, prezidentin fərmanları ilə onun səlahiyyətlərinə aid edilən məsələlərin həllində müstəqildirlər. Naxçıvan Muxtar Respublikasının məhkəmələri Azərbaycan Respublikasının konstitusiyası və qanunları ilə onların səlahiyyətlərinə aid edilən məsələlərin həllində müstəqildirlər. Naxçıvan Muxtar Respublikasının ali vəzifəli şəxsi əlbəttə ki, Ali Məclisin sədridir, Vasif Talıboğlu'dur. Ali Məclis 45 üzvdən ibarətdir, səlahiyyət müddəti 5 ildir. Ali Məclis, Naxçıvan Muxtar Respublikasının Ali Məclisi, daha doğrusu Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədrini və müavinlərini daim və digər komissiyaları kim təşkil edir? Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin özü. Bizdə də Milli Məclisdə daim və digər komissiyaları təşkil edən kim idi? Milli Məclisin sədrini seçir, müavinlərini seçir, hesablama palatasını yaradır. Kim? Milli Məclis. Həmçinin Naxçıvanda da bu cürdür. Naxçıvanda Ali Məclisi var. Əlbəttə ki, bizim Ali Məclis kimi bu da hər hansı bir məsələyə dair ümumi qaydalar və həll etdiyi məsələlər qəbul edir. Maddə 94-də qeyd olunduğu kimi bizim konstitusiyada deyir ki, Milli Məclisin müəyyən ümumi qaydaları qanunlar formasında qəbul edilir və 138-ci maddədə Ali Məclisin qəbul etdiyi ümumi qaydalarda da burada da yalnız qanunlar formasında qəbul edilir, qəbul etdiyi qərarlar. Deməli, qəbul etdiyi qərarlar hansılardır? Bunları yadda saxlayırıq. Vergilərdir, Ali Məclisin seçkilərdir, sosial təminatdır, Naxçıvan Muxtar Respublikasının iqtisad inkişaf istiqamətləridir, turizmdir, ətraf mühitin qorunmasıdır, səhiyyə, elm, mədəniyyətdir. Bunlar Ali Məclisin müəyyən ümumi qaydalarıdır və bu yalnız qanunlar formasında qəbul edir. Həll etdiyi məsələlər müəyyən ümumi qaydalardan fərqli olan ibarət ki, bu daha uzundur və daha doğrusu müəyyən ümumi qaydaları daha yadda saxlamaq daha asandır. Harada görsəniz ki, Nazirlər Kabineti tərkibini təsdiq edir, Nazirlər Kabineti etimaddır, proqramlarını təsdiq edir, büdcəni təsdiq edir, bu bilin ki, Ali Məclisin həll etdiyi məsələdir və Ali Məclisin həll etdiyi məsələlərə dair qərarlar qəbul edir. Ali Məclisin Nazirlər Kabineti Demin Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabinetinin tərkibi Baş Nazirin təklifi ilə Ali Məclis təsdiq edir. Ali Məclisin sədri deyil. Bu Nazirlər Kabinetinin tərkibini Baş Nazir təklifi ilə. Çünki Nazirlər Kabinetində oturan kimdir? Baş Nazir. Belə yerdə saxlaya bilərsiniz. Baş Nazirin təklifi ilə Ali Məclis təsdiq edir. Bəs yaxşı, Baş Nazirin özünü kim təyin edir Naxçıvanda? Naxçıvanda Baş Nazirin özünü prezidentin təqdimatı ilə Naxçıvanın Ali Məclisi təyin edir.
Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabineti Muxtar Respublika büdcə layihəsini hazırlayıb Ali Məclisinə təqdim edir. Muxtar Respublikanın büdcəsini icra edir. Muxtar Respublikanın iqtisadi proqramlarının sosial proqramlarını həyata keçirilməsini təmin edir. Prezidentin onun səlahiyyətlərinə aid digər məsələləri həll edir. Və Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabineti qərar və sərəncamlar qəbul edir bizim Nazirlər Kabineti olduğu kimi. Naxçıvan Muxtar Respublikasının yerli icra hakimiyyəti Naxçıvan Muxtar Respublikasında yerli icra hakimiyyətlərinin başçılarını, tutalım ki, məsələn, Şəhər rayon icra hakimiyyətinin başçısını kim təyin edir, ümumdanışı Ali Məclisin sədrinin təqdimatı ilə prezident təyin edir. Ali Məclisin təqdimatı ilə deyil, burada sədridir. Ali Məclisin sədrinin təqdimatı ilə prezident təyin edir. Dördüncü bölməmiz yerli özün idarəetmədir və doqquzuncu fəsilimiz bələdiyyələrdir. Yerli özün idarəetmənin təşkili, yerli özün idarəetmə bələdiyyələri həyata keçirir, bələdiyyə seçkilər əsasında yaradılır və yadda saxlamaq lazımdır ki, bələdiyyə statusunun əsasları bu konstitusiya ilə bələdiyyə seçkilərinin qaydaları isə qanunla müəyyən edilir. Bu necə bir-birindən ayrı saxlamaq olar? Bilirik ki, biz qayda olanda qanun olur. Həmişə yada saxlayırıq ki, məsələn 94-cü maddə deyir ki, Milli Məclisin həll etdiyi ümumi qaydalar. Qayda nə formasında qəbul edilir? Qayda qanun formasında. Eyni ilə burada da yada saxlayırıq. Bələdiyyə seçkilərinin qaydaları qanun, qayda qanun, qayda qanun yada saxlayırıq bunu. Statusun əsasları isə konstitusiya ilə müəyyən olunur. Bələdiyyənin işini təşkili. Əlbəttə ki, bələdiyyələrdə Naxçıvan Ali Məclisi və bizim Milli Məclisdə olduğu kimi daim digər komissiyalar vasitəsilə həyata keçirilir. Daha doğrusu özləri yaradırlar. Bələdiyyə iclasını bələdiyyə sədri çağırır. Daha sonra bələdiyyənin səlahiyyətləri. Bələdiyyə üzvlərinin səlahiyyətlərinin tanınması, qanunla müəyyən edilmiş hallarda onların səlahiyyətlərinin itirilməsi və səlahiyyətlərinin xitam verilməsi, bələdiyyə reqlamentlərinin təsdiq edilməsi, bələdiyyə sədri onun müavinlərinin daimi və digər komissiyaların seçilməsi dediyimiz kimi və bu dördüncü yadda saxlayırıq ki, yerli vergi ödənişlərinin müəyyən edilməsi digər səlahiyyətlərdən fərqli olaraq bələdiyyə üzvlərinin 3/2 səs çoxluğu ilə qəbul edilir. İmtahana düşür ki, bələdiyyə səlahiyyətlərindən hansı və bələdiyyə üzvlərinin 3/2 səs çoxluğu ilə qəbul edilir yerli vergilərin və ödənişlərin müəyyən edilməsi. 5-ci deyil, yerli büdcənin və onun icrası haqqında hesabların tətbiq edilməsi. Bələdiyyə mülkiyyətinin sahibliyi ondan istifadə onun varasını sərəncamdır. Yerli sosial müdafiə, yerli iqtisadi inkişaf və ekoloji proqramın qəbul edilməsi və icra edilməsidir. Bələdiyyə qanunvericilik və icra hakimiyyəti tərəfindən əlavə səlahiyyətlər verilə bilər. Deməli, kim tərəfindən əlavə səlahiyyət verilə bilər bələdiyyələrə? Qanunvericilik və icra hakimiyyətləri tərəfindən. Bu səlahiyyətlərin həyata keçirilməsi üçün bələdiyyə üzvləri müvafiq zərərov maliyyə vəsaitdə ayrılmalıdır. Belə səlahiyyətlərin həyata keçirilməsindən müvafiq olaraq qanunvericilik və icra hakimiyyətləri nəzarət edirlər. Bələdiyyə qərarları. Əlbəttə, bələdiyyə iclaslarına baxılan məsələlərdə qərarlar qəbul edirlər. Məhkəmələrdə olduğu kimi, Milli Məclisdə olduğu kimi, qanun və qərarlarda olduğu kimi, yalnız məhkəmə və bələdiyyələrdə qərarlar qəbul edirlər. Bələdiyyə qərarları bələdiyyə üzvlərinin sayı səs çoxluğu ilə qəbul edirlər və bayaq dediyimiz kimi, yerli vergi ödənişləri ilə bağlı qərarlar bələdiyyə üzvlərinin 3/2 səs çoxluğu ilə qəbul edilir. Bələdiyyələr müstəqilliyin təminatı. Bələdiyyələr öz səlahiyyətlərinin həyata keçirilməsində müstəqildirlər. Yəni heç hər hansı bir digər subyekt onun səlahiyyətini həyata keçirilməsinə və ya hər hansı bir şəxs tərəfindən belə səlahiyyətini həyata keçirilməsinin qarşısını ala bilməz. Bu isə bələdiyyə arasında yaşayan vətəndaşlar və onun qarşısını onun arasında yaşayan vətəndaşlar qarşısında olan məsuliyyətini istisna etmir. Bələdiyyə üzvlərinin seçilməsi, səlahiyyətlərin dayandırılması və ya ona xitam verilməsi bələdiyyənin vaxtına və buraxılması qaydası nə ilə müəyyən olur deyə soruşsa qanunla müəyyən edilir. Bələdiyyə öz səlahiyyətlərinin həyata keçirilməsi, müstəqil həyata keçirilməsi Azərbaycan Respublikası deyil, Azərbaycan dövlətinin suverenliyinə xələl gətirə bilməz. Dövlətin müstəqilliyinə deyil, suverenliyinə. Bu cümləni çox yaxşı yada saxlayırıq. İmtahanda bunu qarışdırıb bizim qarşımıza gələ bilər. Ona görə də bunu yada saxlayırıq ki, bələdiyyələr öz səlahiyyətlərini müstəqil həyata keçirməsinə Azərbaycan dövlətinin suverenliyinə xələl gətirə bilməz. Dövlət bələdiyyələr fəaliyyətini nəzarət edir. Qanunla müəyyən edilmiş hallarda və qaydada bələdiyyələr öz fəaliyyətləri barədə Milli Məclisə hesabat təqdim edirlər. Yalnız qanunla müəyyən edilmiş hallarda və qaydada. Bələdiyyə məhkəmə tərəfindən müdafiəsinə, dövlət orqanlarının qərarları nəticəsində yaranan əlavə xərclərin ödənilməsinə təminat verir. Bələdiyyənin məsuliyyəti. Bələdiyyələrin məsuliyyəti, bələdiyyələr bələdiyyə qulluqçuları ilə birlikdə bələdiyyə qulluqçularının qanuna zidd hərəkətləri və hərəkətsizliyi nəticəsində insan hüquq və azadlıqlarına dəymiş ziyana görə və onların hüquq pozulmasına görə mülki məsuliyyət daşıyırlar. Necə məsuliyyət daşıyırlar? Mülki məsuliyyət daşıyırlar. Bu biz nəyə oxşadı? Dövlət qulluğu, dövlət qulluqçuları ilə birlikdə dövlət qulluqçularının qanuna zidd hərəkətləri, orada da mülki məsuliyyət daşıyırlar da dövlət qulluqçuları. 5-ci bölməmiz hüquq və qanundur. 10-cu sistemimiz qanunvericilik sistemidir. 2-ci ilkin bölməmiz dedik ki, konstitusiya 5 bölmə.
Dedi ki sonuncu bölümümüz bizim hukuk ve kanundu. Kanun 158 maddeden ibaretti. 10. fəsilimiz kanun verici sistemidir. Azərbaycan Respublikasının konstitusiyasının hüquq vəsi. Yadda saxlamaq lazımdır ki, Azərbaycan Respublikasının konstitusiyası Azərbaycan Respublikasında ən yüksək hüquqi və malikdir və birbaşa hüquqi və malikdir. Azərbaycan Respublikasının konstitusiyası Azərbaycan Respublikasının qanunverici sisteminin əsasıdır. Və qanunverici sistemin daxil olan aktlar var. Bu aktların sıralanmasına bizim çox mühüm diqqət yetirməliyik və bu diqqəti bir-birindən ayırmamalıyıq, ardıcıllığı əzbərləmək. Birinci gəlir Konstitusiya, ikinci gəlir referendum qəbul edilmiş aktlar, sonra gəlir qanunlar, fərmanlar, Nazirlər Komitəsinin qərarları və Mərkəzi İcra Hakimiyyəti orqanlarının normativ aktları. Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələr Azərbaycan Respublikasının qanunverici sisteminin ayrılmaz tərkib hissəsidir. Naxçıvan Muxtar Respublikasında həm də Naxçıvan Muxtar Respublikasının konstitusiyası və qanunları Naxçıvan Nazirlər Komitəsinin qərarları hüquqi və ya malikdir. Naxçıvan Muxtar Respublikasının qanunverici sistemi Azərbaycan Respublikasının qanunverici sistemine uyğun olmalıdır. Yəni olan qanunverici sistemi, olan qəbul etdiyi qanunlar və qərarlar bizim qəbul etdiyi qanunlar və qərarlara konstitusiyaya uyğun olmalıdır, zidd olmamalıdır. Öz səlahiyyətləri daxilində yerli icra hakimiyyət orqanları, tutar hansı bir rayonlarda olan icra hakimiyyətləri, olan qanunverici sistemə daxil olan aktlara zidd gəlməyən normativ xarakterli aktlar qəbul edə bilərlər. Normativ xarakterli aktlarda, izbati icraatda, bunlar beyanı proqramlarda biz bu haqda video çəkəcəyik növbəti dərslərimizdə. Normativ hüquqi aktlar. Normativ hüquqi aktlar hüquqi və haqq ədalətə əsaslanmalıdır. Referendumla qəbul edilmiş aktlar yadda saxlamaq lazımdır ki, bütün vətəndaşlara deyil, vətəndaşlara qanunvericilik, icra və məhkəmə hakimiyyəti hüquq şərtlər və bəyanlar üçün məcburidir. Deməli, normativ burada bayaq sadaladığımız ikinci məsələ referendum qəbul edilmiş aktlar, qanunlar və fərmanlar bilirik, birinci konstitusiya gəlir, ikinci referendum qəbul edilmiş aktlar. Burada referendum qəbul edilmiş aktlar izah edir ki, kimlər üçün məcburidir. Bu ya deyir ki, vətəndaşlar, qanunverici, icra və məhkəmə hakimiyyəti hüquq şərtlər və bəyanlar üçün məcburidir. Qanunlar isə bütün vətəndaşlar üçün məcburidir. Qanunvericilik, icra və məhkəmə hakimiyyəti hüquq şərtlər və bəyanlar üçün məcburidir. Prezidentin fərmanlığı bütün vətəndaşlara, icra hakimiyyət orqanlarına hüquq şəxslər üçün məcburidir. Və əlbəttə ki, prezidentin qəbul etdiyi fərmanlar konstitusiya və qanunlara zidd olmamalıdır. Nazirlər Komitəsinin qərarları əlbəttə ki, Azərbaycan Respublikasının konstitusiyasına, qanunlarına, prezidentin fərmanına zidd olmamalıdır və Nazirlər Komitəsinin qərarlarının yalnız dərc edildiyi onların tətbiqi və icrası vətəndaşlar, mərkəzi və yerli icra hakimiyyət orqanları hüquq şəxslər üçün məcburidir. Burada bəyanlar yoxdur. Burada biz yadda saxlamalıyıq nəyi? Bütün vətəndaşlar adı çəkiləndə qanunda olur, bir də prezidentin fərmanında olur. Yerdə qalan vətəndaşlardır. İcra hakimiyyət orqanları aktları əlbəttə ki, konstitusiyaya, qanunlara, prezident fərmanlara və Nazirlər Komitəsinin qərarlarına zidd olmamalıdır. Fiziki və hüquqi şəxslərin hüquqi vəziyyətini yaxşılaşdıran, hüquqi məsuliyyətini aradan qaldıran və ya yüngülləşdirən normativ hüquqi aktların qüvvəsi geri şamil edilmir. Başqa normativ hüquqi aktların qüvvəsi geri şamil edilmir. Normativ hüquqi aktlar dərc edilməlidir. Heç kəs dərc edilməyən normativ hüquq aktının icrasına məcbur edilə bilməz. Belə aktın icra olunmamasına görə məsuliyyətə cəlb edilə bilməz. Normativ hüquq aktlarının dərc edilməsi qaydası Konstitusiya qanunu ilə müəyyən edilir. Maddə 150 Bələdiyyə aktları. Bələdiyyə qəbul etdiyi aktlar hüquq və haqq ədalətə əsaslanmalıdır və Azərbaycan Respublikasının konstitusiyasına, qanunlarına, prezidentin fərmanlarına, Nazirlər Komitəsinin qərarlarına, Naxçıvan Muxtar Respublikasında əlbəttə ki, Naxçıvan Muxtar Respublikasının konstitusiyasına, qanunlarına, Naxçıvan Muxtar Respublikasının Nazirlər Komitəsinin qərarlarına zidd olmamalıdır bələdiyyə aktları. Bələdiyyə qəbul etdiyi aktın icrası onun ərazisində yaşayan vətəndaşlar və yerləşən hüquqi şəxslər üçün məcburdur. Bunu qarışdırmayaq. Yaşayan vətəndaşlardır, yerləşən hüquqi şəxslərdir. Beynəlxalq aktların hüquq vəsi. Azərbaycan Respublikası qanunverici sisteminə daxil olan normativ hüquq aktları ilə tərəflər çıxdığımız dövlətlərarası müqavilələrinə ziddiyyət yarana bilər. Bəli, belə hallarda beynəlxalq müqavilə tətbiq edilir. Lakin konstitusiya və referendumla qəbul olunmuş aktlar var ki, bunlar həmin dövlətlərarası müqavilələri ziddiyyət təşkil etdikdə həmin beynəlxalq müqavilə tətbiq edilmir. 11-ci fəslimiz konstitusiya dəyişikliklər. Konstitusiyaya dəyişikliklər yalnız referendumla edilə bilər və konstitusiyaya dəyişikliklər təklif edə bilər kim? Prezident və Milli Məclis. Lakin əvvəlcədən Konstitusiya Məhkəməsinin rəyi alınmalıdır. Konstitusiya Məhkəməsinin səlahiyyətləri məhdudlaşdırılması.
Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi referendumla qəbul olmuş Konstitusiya mətni dəyişikliklərə dair qərar qəbul edə bilməz və adını saydığımız 1-ci, 2-ci, 6, 7, 8, 21-ci maddələr dəyişikliyi və ləğvi haqqında referenduma çıxarıla bilməz. Yəni 1-ci maddə, 2-ci, 6, məsələn, hakimiyyət mənimsənilməsinin yol verilməməsi maddə 6-dır. Bunlar 7, 8, 21. Bu maddələr ləğv edilə bilməz. Bu maddələr ləğv edilə bilməz. Dəyişiklik eləyə bilməz. Bunu yadda saxlayırıq. Üçüncü fəsildə nəzərdə tutulmuş insan hüquq və vətəndaş hüquqları azadlıqlarının ləğvi, həmçinin tərəfdar çıxdığımız beynəlxalq müqavilələrdə nəzərdə tutulduğundan daha artıq dərəcədə meşrulaşdırılması haqqında təkliflər referenduma çıxarıla bilməz. Və nəhayət 12-ci fəsilimiz, yekun fəsilimiz Konstitusiya əlavələrdir. Konstitusiya əlavələr Milli Məclisdə 95 səs çoxluğu ilə Konstitusiya qanunlar şəklində qəbul edilir. 95 səs çoxluğu burada olduğu kimi başqa 95 səs çoxluğu var idi. O da nə idi? Prezidentin impeachment qayda vəzifədən kənarlaşdırılması. Deməli, o Konstitusiyada 2-dən 95 alı çəkdilər. Biri burada Konstitusiya əlavələr 95 səs çoxluğu ilə Konstitusiya qanunlar forması qəbul edilir. Bir də prezidentin impeachment qayda vəzifədən azad edilməsidir. Konstitusiya əlavələr Azərbaycan Respublikasının Konstitusiya Azərbaycan Respublikası Milli Məclisinə iki dəfə səsə qoyulur və ikinci səs vermə, birinci səs vermədən 6 ay sonra keçirilir. Və bu Konstitusiya əlavələr haqqında Konstitusiya qanunları həm birinci, həm də ikinci səs vermədən sonra Konstitusiya qanunları üçün nəzərdə tutulmuş qaydada prezidentə imzalamaq üçün təqdim olunur. Prezidentə bütün qanun qəbul edilən qanun və qərar layihələr 14 gün ərzində təqdim olunur. Təcili isə əgər 24 saat ərzində təqdim olunur və prezident bunu öz növbəsində 56 gün ərzində imzalayır. Burada da bunu təkrar etmiş olduq. Azərbaycan Respublikasının Konstitusiyasının əlavələr haqqında Konstitusiya qanunları Azərbaycan Respublikası prezident tərəfindən lisens sərf edilmədən sonra imzalandıqdan sonra qüvvəyə minir. İkinci səs vermədən sonra imzalandıqda qüvvəyə minir. Konstitusiya qanunları Konstitusiyanın ayrı müəssisəsidir və Azərbaycan Respublikasının Konstitusiyanın əsas mətninə zidd olmamalıdır. Deməli, Konstitusiyaya əlavədən təklif edilməsi təşəbbüsü var. Konstitusiyaya əlavələr Azərbaycan Respublikasının Prezidenti və Milli Məclisinin azı 63 deputatı təklif ediblər. Yəni 63-dən çox ola bilər. 63 ola da bilər, 63-dən çox da ola bilər. Konstitusiyaya təklif edilmənin təşəbbüsünün məhdudlaşdırılması da ola bilər. Əlavələrin təklif edilməsinin təşəbbüsünün məhdudlaşdırılması birinci bölmədə, yəni birinci bölməmiz hansıdır? Ümumi müddialara əks etdirilmiş müddialar əlaqədar Azərbaycan Respublikasının Konstitusiyasının əlavələr təklif edilə bilməz. Yəni birinci bölməmiz hansıdır? Ümumi müddialar. Orada Konstitusiyaya əlavələr təklif edilə bilməz. Bizim Konstitusiya haqqında 158 maddəni bitirdik. Bütün maddələrin izahına kanalda baxa bilərsiniz. Növbəti videolar bizim Azərbaycan Respublikasının qanunvericiliyində olan vətəndaşlar hüququdur, bayraqdır, girdi, dövlət qulluğu haqqında olacaq. Dövlət qulluğunda ixtisas dərəcələrin tapılmasıdır, yardımcıdır, əsasdır, kateqoriyalar olan ən sadə izahı bu YouTube kanalında baxa bilərsiniz. Növbəti videolarda görüşənədək.